Yaxşı mən gedirəm, görürəm ki, o həkim siqaret çəkir. Ən azından mən nə edərəm? Mən ona baxıb siqaret çəkmirəm. Siqaret qutaraq başqa mən şey yoxdur. Üzümü ya. Çevirərəm, gələnəm siqaretdən başqa başqa vərdişlər var, he? Onlar var, he? Nədir o əlimə? Nədir o yanda? Hələ o vərdişlər deyir, o vərdişlər yəni. Toya getməlidir, o vərdiş var, ha? Gedir, he, ondan. O da... 3 kub, 5 kub. Ha, hara aparır o uşağı, zamanı? Bax, bundan gedir söhbə. Birinci növbədə... Səndən rəq. Əlim, əlim, biz bir dənə xaric, mən danışmıq. Buyur, atan, buyur. Birinci növbədə mən dedim ki, insan öz-öz həkim olmalıdır. Öz-öz həkim olmaq üçün nə olmalıdır? İnsanın beynində üsyan olmalıdır. İnsan, bəli, özü-özünə mübarizə aparmağı bacarmalıdır. Qədəsi olmalıdır. Bugün mən bura gəlməmişəm əlim əlimlə dalaşım və yaxud xanımın sözünə irad bir... Mən bugün bir göstərici kimi buradayam ki... Bəli. Bütün Azərbaycan xalqına, xüsusilə də gəlmələr... Tamamilə doğrudur. Çox son, sözümüzü kəsməsək, biz sizə minnətdarlığımı biz də bildirərdik. Və mən bugün burada bir örnək kimi gəldim ki, yəni... Özünə gedirəm, mən nə deyirəm burada? Deyirəm, çox sağ olun. Aa, əlim əlim, minnətdarım sizə. Çox sağ olun. Buyur, atam. Çox sağ olun. Və bugün mən bir göstərici kimi gəldim ki, bir zamanlar mən özüm pis vərdişlərin avludəçisi oldum. Bu da sizin gözünüzün qabağında oldu. Bugün mən yaxşı işlərlə məşğulam, bu da sizin gözünüzün qabağındadır. Mütləq deyil kiminsə ayağı daşa dəysin, ayılsın. Baxın ətrafa, baxın bizə, ayılın. Belə bir söz var da, sual əslində bu deyir. Ağıllı insanla müdrik insanın fərqi nədir? Sual verirəm, əlim əlim. Ağıllı insanla müdrik insanın fərqi nədir? Sən yaxşı bilərsən. Ağıllı insan düşdüyü hər bir vəziyyətdən çıxa bilir. Müdrik insan o vəziyyətə ümumiyyətlə düşmür. Mən indi, yəni gənclərə birinci növbədə tövsiyəm budur. Müdrikləşmək lazımdır. Çünki bugünkü gənclərimizin öhdəliyinə düşür sabahki Azərbaycanımızın həyat müqəddəratı. Bugünkü gənclərimizin arasında siyasətçilər böyüyür, idmançılar böyüyür, alimlər böyüyür, gələcəyin diplomatları, gələcəyin sənətçiləri. Biz bugün bunun təbliğatını eləməliyik. Biz daha danışmalı deyirik, mənim nənəm nakolka vurub, yaxud mən araq içmişəm, neynəmişəm, neynə... Xeyr, gəlin indi bir dənə belə deyək. Şey, mən bir dəqiqə. Onu dedim, yəni gəlin ki, başlı... mən özüm misal, şəhəndən önəm də gəlib, ha, qısaca biləsən. Bir dəqiqə də. Hamımızın nənəmiz olub da, bəlkə düz danışmıram. Gəlin indi əl-ələ verək sizlə. Bir tövsiyə eləyək, görək bu pis vərdişlərdə necə can qutarmaq. Mən yolum deyirəm də. Bət deyin də, səhərdən burada belə yolu bax sən, yolu sən. Ay, sağ ol. Yolu sən. Yolun mənəm sən. Sən, yəni ki, sən naqlər durusmuşkən. Çox sağ ol. Efirdə çox insanlar çox baxırlar. Sağ. Mən də şəxsən baxıram. Çünki mən o vaxtçılıq vəziyyətimi də görmüşəm, indi də görürəm. Yerlə göy qədər səndə çox irəliləyiş olub, həyata baxışların dəyişir. Çox sağ ol. Sən tamam edə bilir ki, o qayıtmısan oradan. Mən istərdim, mən bəli. Üzr istəmə buyur, buyur, buyur. Mən çox istərdim ki, mənim xalqımın, çünki bizi... Yaşadan, mən yaşlı nəsiləm də, indi oğlum sən cavansan. Elə insanlar var ki, bugün, inanın mənə, onların artıq şansları yoxdur yaşamağa, cavanların. Ona görə mən bu təbliğ salıram ki, bax nümunə olsunlar sən onlara. Çox sağ ol. Çünki bir dəfə yaranı insan həyatda. İkiniz kələm sən, artıq ona yaranmıyız. Teşəkkür edirəm. Biz Darwin də demişdi ki, insan meymundan əmələ gəlir. Yönə amma Sigmund Freud-un fəlsəfə. Bir dəqiqə. Kommunizmində şey, beşi Friedrich Engels, Karl Marx. Amma biz bugün Heydər Əliyev yolunu geyirik. Engels, Marx yoxdur. Düzdür. Buyurun. Sizə bir dənə söz deyim. Mən sizin ən gərgin bir vaxtınızda sizə elə çox yer, bir gün çörək versəm, siz mənə minnətdar olarsınız. Buyur, deyin sözünü. Allah Teala yaradanda bəndəsini. O bəndə rəssam olaraq doğulmur. O bəndə futbolist olaraq doğulmur. Amma o bəndə şey. Sadəcə istedadlı aha. doğulur. Aha. O bəndəki istedadını, istedadlı avtomobil oğrusu öz istedadını futbola yönətsəydi, o futbolda da bayrağı yüksəldərdi, seçilərdi. İstedad başqa şeydir.